Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda maşını yandıran şəxs saxlanıldı. Mayın 26-da saat 10 radələrində Suraxanı rayonunun Ramana qəsəbəsində bir nəfərin Opel markalı avtomobilin üzərinə benzin tökərək yandırması barədə polisə məlumat daxil olub. Tündem az xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Suraxan Irpinin 31-ci polis bölməsinin əməkdaşları tərəfindən görülmüş tədbirlərlə F. Bayramova məxsus avtomobili yandırmaqda şübhəli bilinən qəsəbə sakini olan Səbuhi Heydərzadə müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırma aparılır.